Məktəblərdə psixoloqların fəaliyyəti ilə bağlı son dövrlərdə ciddi işlər görülür. Bugün məktəblərdə psixoloqlar əsasən hansı istiqamətdə çalışırlar, mövzunu Yetər Kərimli araşdırıb. Təhsil Nazirliyinin təklifi əsasında təhsil haqqda qanuna psixoloji xidmətin təşkili ilə bağlı yeni maddə əlavə edilib. Məktəb psixoloqlarının fəaliyyətini tənzimləyəcək qaydalar layihəsi hazırlanıb. İslahatların uğurlu həyata keçirilməsi həm də psixoloji xidmətin təşkilindən asılıdır. Məktəblərdə hər 500 şagirdə görə bir psixoloq fəaliyyət göstərməlidir. Bəzənsə 500-dən çox şagirdi olan məktəblərə belə bir psixoloq düşür ki, bu da psixoloqların işində müəyyən çətinliklər yaratsa da, onlar məktəblilərlə mütəmadi söhbətlər aparmağa çalışırlar. Valideynlərlə görüşürük ötən həftə birinci sinifin valideynləri ilə. Bunlara da müxtəlif psixoloji tövsiyələrimizi verdik ki, uşaqlarına necə davransınlar, yəni onların məktəbə adaptasiyası üçün gün rejiminə əməl etmələrini ən birinci tövsiyə etdik ki, əgər yuxu rejimi, qida rejimi, özünə xidməti uşağa aşılanarsa, uşağın məktəbdə də, gələcək fəaliyyətində də bütün bunlar hamısı özünü çox yaxşı göstərər. Artıq 5 ildir ki, Bakı şəhəri üzrə Təhsil İdarəsinin tabeliyində fəaliyyət göstərən ümumi təhsil müəssisələrində psixoloq vəzifəsinə işə qəbul prosesi müəssisələrin daha yüksək səviyyədə kadrlarla təmin edilməsinə nail olmaq məqsədi ilə müsabiqə qaydasında həyata keçirilir. Bu da təhsildə psixoloji xidmətin yüksəlməsinə şərait yaradır. Psixoloq deyir ki, valideynlər də son dövrlərdə öz uşaqlarının psixoloji vəziyyəti ilə daha çox maraqlanırlar. Övladlarının davranışındakı pozuntularla bağlı müraciət edirlər. Ailələrin dəstəyi olduqda isə psixoloji dəstək daha effektiv olur. Ümumiyyətlə, bütün məktəblərdə psixoloqun olması şərtdir, vacibdir. Çox sağ olsunlar ki, tez-tez uşaqlarla sıx əlaqə yaradırlar. Çox uğurlu, yəni yaxşı olub. Uşaqda biraz elə bir diqqətsizlik, ərköyünlük, bunlar baş vermişdi və müraciət eləmişəm, nəticəsini də gördüm, çox da yaxşı oldu. Məktəbdə psixoloji xidmətin bir hissəsi də vaxtaşırı sorğuların keçirilməsidir. Belə sorğular həm imtahanlardan əvvəl, həm də yarım illiklərin sonunda keçirilir. Uşaqların uğursuzluqlarının, nailiyyətsizliklərinin səbəbini öyrənmək üçün anket sorğusu keçirilir. Orada müxtəlif səbəblər göstərilir ki, mən niyə görə mən bu yarım ildə uğur qazana bilmədim? Gözləntilərim nə idi? Amma nələr mənə mane oldu ki, mən burada uğurlarımı qazana bilmədim? Məktəb psixoloqu bütün şagirdlərlə, valideynlərlə, xüsusi hallarda pedaqoji heyətlə də işləyir. Məktəbin tədris və tərbiyə müəssisəsi olduğunu və vətəndaş yetişdirdiyini nəzərə alsaq, psixoloqların təhsil prosesində nə qədər əhəmiyyətli rol oynadığını və onların üzərinə çox çətin, məsuliyyətli iş düşdüyünü deyə bilərik. Sağlam ruh, uğurlu təhsil üçün bəlkə də başlıca tələbdir. Sağlam olun. Yetər Kərimli, Şahin Rüstəmov, ATV Səhər. Efirimiz davam edir, hörmətli tamaşaçılar. Azərbaycanlı şagirdlər hər zaman beynəlxalq yarışlarda, fən olimpiadalarında uğurlu çıxışları ilə yadda qalırlar. Əlbəttə ki, məktəblərimizin bu uğurları bizi fərəhləndirməyə bilməz. Bugün həm yerlilərimiz elm təhsil sahəsində öz sözünü deməyi bacarır. Bunun təməlində isə güclü əlbəttə ki, təhsil dayanır. Təhsilin keyfiyyətinin artırılması gələcəkdə parlaq zəkaların yetişməsinə də şərait yaradacaq. Nəinki paytaxtda, eləcə də respublikanın bütün bölgələrində bu işlər, bununla bağlı işlər aparılır. Mövzu ilə bağlı studiyamıza Təhsil İnstitutunun İstedadlı Uşaqlarla İş Şöbəsi müdürü Fuad Qarayevi dəvət etmişiz. Salam Fuad müəllim, xoş gördük sizə. Salam, xoş gördük. Elə ilk sualım da liseylərlə bağlı olacaq ki, bölgələrdə açılan lisey sinifləri, bu siniflərin təhsilin keyfiyyətində nə kimi əhəmiyyəti olacaq, ümumiyyətlə hansı bölgələrdə açılıb? Deməli, paytaxt Bakıda fizika, riyaziyyat, informatika təmayili və kimya-biologiya təmayili respublika liseyləri fəaliyyət göstərir. Hansı ki, bu liseylərin istər ali məktəblərə qəbul imtahan nəticələri olsun, istər 9 siniflərin buraxılış imtahan nəticələri olsun, ən əsası isə respublika fənn olimpiadalarında və beynəlxalq fənn olimpiadalarında olan nailiyyətləri olsun, kifayət qədər yaxşıdır. Həmin liseylər aydın məsələdir ki, dövlət hesabına təhsil verir və orada şagirdlərin gündə 3 dəfə isti yeməklə təmin olunurlar və orada yataqxana şəraiti var ki, bölgələrdən şagirdlər gəlib burada qala bilərlər. Ancaq bizim keçirdiyimiz qəbul imtahanlarında biz bunu gördük ki, əsasən bu liseyə paytaxt məktəbləri daha çox müraciət edirlər, nəinki bölgədən uşaqlar. Düzdür, bölgələrdən məktəblərimiz var. Elə həmin məqsədlə biz bölgə məktəbləri üçün də bu tip məktəblərin yaradılmasına qərarlaşdırdıq və bu il etibarilə Gəncə, Quba, Şirvan və Şəki şəhərlərində həm fizika, riyaziyyat, informatika təmayili liseyinin, həm də kimya-biologiya təmayili liseyinin filiallarını yaratdıq. Belə ki, bilirsiniz, Təhsil Nazirliyi tərəfindən istedadlı şagirdlərin aşkar edilməsi ilə əlaqədar 6-cı və 7-ci şagirdlər arasında fən müsabiqələr keçirilir. 5 il əvvəl
500 nəfərin iştirakı ilə keçirilən bu fən müsabiqələr artıq keçən il 26 mindən çox şagird iştirak eləmişdir. Həmin fən müsabiqələrində iştirak edib yaxşı nəticə göstərən şagirdləri biz həmin liseylərimizə birbaşa dəvət etdik. Bundan əlavə 10 sentyabr tarixində elan etdik və mindən çox şagirdin iştirakı ilə qəbul imtahanları keçirildi və həmin qəbul imtahanları nəticələrinə əsasən hal-hazırda artıq həmin bayaq sadaladığım bölgələrdə 16 sentyabr etibarilə ilk sənki alınıb və orada təhsil artıq başlamışdır. Çox gözəl. Ümumiyyətlə, gələcəkdə hansı bölgələrdə belə bir nəzəriniz varmı ki, liseylərin açılması ilə bağlı? Əlbəttə, deməli, bu liseylərin açılmasındakı bayaq dediyimiz kimi əsas məqsəd bölgələrdə olan, kəndlərdə, kəsəklərdə olan istedadlı şagirdləri aşkar etmək və onların mümkün var olan potensialların inkişafı istiqamətində məqsəd yönlü işlər görməkdən ibarətdir. Təhsil Nazirliyinin müvafiq əmrinə əsasən keçəndən itibarən biz Azərbaycanın müxtəlif rayonlarında ayrı-ayrı məktəbləri nəzdində istedadlı şagirdlər üçün xüsusi siniflər yaratmışıq. 6-7 siniflər arasında riyaziyyat informatika sinifləri və 8 siniflər arasında təbiət elmləri siniflər yaradılıb ki, bugün həmin siniflərin sayı artıq 140-dan çoxdur. Bu, Azərbaycan demək olar ki, belə deyək, 45 müxtəlif rayonunda bugün bu il itibarilə həmin siniflər fəaliyyət göstərir. Ancaq ayrı müstəqil binalarda bugün bu 4 rayonda olduğu kimi ki, məktəblərin açılması aidə məsələdir ki, planlaşdırılır və gələcəkdə biz Azərbaycanın bir çox bölgəsində bu tip liseylərin açılmasını istəyirik. Burada əsas məqsəd həm texniki təmayüllü, həm təbiət təmayüllü siniflər açmaqla şagirdləri fənləri daha dərindən öyrənməsinə şərait yaratmaq və gələcəkdə onların istər respublika daxilində, istərsə ölkədən kənarda keçirilən müxtəlif yarış, müsabiqə və olimpiadalarda iştirak edərək həm özlərini, həm də Azərbaycanı yüksək səviyyədə təmsil etməkdən ibarətdir, belə deyək. İnşallah. Ümumiyyətlə, siz istedadlı uşaqlarla işləyirsiniz və bildiyimiz qədərilə istedadlı uşaqların olimpiadalara hazırlanması üçün də xüsusi bir mərkəz var. Bu mərkəzin fəaliyyəti nədən ibarətdir? Siz düzgün vurğuluyursunuz. Hal-hazırda Bakı şəhərində 2 mərkəz və Sumqayıt şəhərində 1 mərkəz fəaliyyət göstərir və həmin mərkəzdə bizim hər il təxminən 300-dən çox şagirdimiz dərsdən kənar fəaliyyət olaraq həmin mərkəzdə olimpiadalara hazırlaşırlar. Deməli, bu mərkəzlərin yaradılmasının əsas məqsəd, bilirsiniz, beynəlxalq fən olimpiadaları kifayət qədər ağır bir platformadır və dünyanın belə deyək, bütün ölkələrindən seçilmiş ən yaxşı şagirdlər həmin olimpiadalara gəlirlər və orada məktəb proqramı olmasına baxmayaraq tapşırıqlar çox ağır tapşırıqlar şagirdlərə təqdim edilir və burada şagirdlərin nailiyyətini əldə etmək adına xüsusi bir hazırlığa mütləq ehtiyac vardır. Və bu məqsədlə Təhsil Nazirliyinin müvafiq əmrinə əsasən yenə də hal-hazırda 3 mərkəzdə bizim belə bir olimpiada mərkəzimiz yaradılıb. Mən mötərizə açaraq söyləyeyim ki, Şəki, Quba, Şirvan və Gəncədə olan mərkəzlərimiz də bir növ o bölgələr üçün olimpiada mərkəzi fəaliyyətini göstərəcəklər və hal-hazırda həmin mərkəzlərimiz bizim Milli Elmlər Akademiyasının ayrı-ayrı institutları ilə, ölkədə olan ayrı-ayrı dövlət universitetləri ilə, alim professor heyəti ilə sıx əlaqədə olaraq biz ora mütəxəssislər dəvət edirik. Bununla yanaşı bizim ölkədən kənarda olan xarici universitetlərlə bizim müqavilələrimiz var, əcnəbi mütəxəssislərlə müqavilələrimiz var. Belə ki, ya bizim şagirdlərimiz ora təlim məşq toplantılarına gedirlər, ya da oradan biz bura əcnəbi müəllimləri, mütəxəssisləri dəvət edirik. Hal-hazırda oktyabr ayının etibarilə bizim artıq orada 2019-2020 tədris ili üçün artıq məşğələlərimiz başlayacaq və ümid edirik ki, keçən il əldə edilən nailiyyətlərdən kifayətlənmərək daha yüksək nailiyyətlər əldə etmək üçün orada müəyyən hazırlıq işləri görəcəyik. Bəs bu həmin bu fən olimpiadalarının mərkəzi ilə bağlı da həmin ora qəbullar necə aparılır? Deməli, bizim qaydaları necədir? Orada iki qrup şagirdlər əsasən dərslərdə iştirak etdilər. Bir, biz aşağı yaş qrup şagirdlər, bir də yuxarı yaş qrup şagirdlər. Aşağı yaş qrup şagirdlərini biz bayaq mənim söylədiyim fən müsabiqələrinin nəticələrinə görə seçirik. Artıq fən müsabiqəsinin qalibləri bəllidir. Onlar 7-8 sinif arasında keçirilir və bu il həmin fən müsabiqəsinin qalibi olan şagirdlər riyaziyyat, fizika, kimya, biologiya və informatika fənləri üzrə hər qrup üzrə 30 şagird artıq bizim mərkəzlərə dəvət ediləcəklər. O ki, qaldı yuxarı sinif şagirdləri üçün. Bizim keçən aşağı yaş qrupu olub, bu il artıq bir il böyük yuxarı yaş qrupu olan şagirdlərimiz var. Bundan əlavə, keçən Respublika Fən Olimpiadasının finalında iştirak edən, şərt deyil qalib olan, finalında iştirak edən hər bir şagird bu fənlər üzrə gəlib bizim olimpiada mərkəzində beynəlxalq olimpiadalara hazırlıq məşğələlərinə qatıla bilərlər. Və biz onlara müvafiq yerli təhsil idarə etmə orqanları vasitəsilə məlumat göndərəcəyik. Dərslərin proqramları, günləri və saatları barədə
şagirdlərə məlumat gedəcək. Onlar gəlib həmin bizim mərkəzimizdə, mərkəzlərimizdə öz dərslərinə davam edəcəklər, belə deyək. Ümumiyyətlə bu istedadlı uşaqlar hansı meyarlar əsasında seçilir ki, bu istedadlı uşaqlar? Bilirsiniz, istedadlı şagirdləri seçmək üçün vahid meyar demək olar ki, yoxdur. Ayrı-ayrı beynəlxalq, belə deyək, seçim metodları var ki, bunlar dünyaca bilinən Raven, sonra Viskal deyə müsabiqələr var. Bundan əlavə biz özümüz ölkəmizdə aydın məsələdir ki, bizim ayrı-ayrı mütəxəssislər tərəfindən fənləri dərindən bilən və istedadlı olan şagirdləri seçmək üçün müxtəlif fən müsabiqələri keçirik. Şagirdlərin qeyri-standart və analiz qabiliyyətini ötürə biləcək məntiq sualları şagirdlərə təqdim edilir. Aydın məsələdir ki, məktəb psixoloqlarının, sinif rəhbərlərinin, ayrı-ayrı fən müəllimlərinin fikirləri alınır. Ümumiyyətlə, beynəlxalq olimpiadalarda başarılı olmaqdan ötürü şərt deyil ki, uşaq mütləq istedadlı olsun. İstedad kifayət qədər önəmlidir. Amma çalışqan, zəhmətkeş hər bir şagird bu işlərdə nailiyyət əldə edə bilər ki, biz buna inanırıq. Müvəffəqiyyətin 1% istedad, 99% əzmdə çalışmaqdır. Bizim bugün olimpiadaçılarımız gün ərzində minimum 6-7 saat dərsdən kənar öz, belə deyək də, ixtisaslarıyla məşğul olmalıdırlar ki, onlar dünyada digər ölkələrdən gələn istedad uşaqlarla rəqabət apara bilsinlər. Bizim, bilirsiniz, keçən il tədris ilində bir qızıl, 14 gümüş, 22 bürünc medalla bizim şagirdlərimiz 37 medal əldə etdilər və dünyanın, belə deyək, Çin, Rusiya, Rumıniya, Bolqarıstan, Türkiyə, Cənubi Koreya, Şimali Koreya kimi belə çox güclü ölkələrlə şagirdlərimiz başa-baş mübarizə apara bilirlər və medallarla geri dönürlər. Bu, əlbəttə, bizi sevindirir. Aydın məsələdir ki, Azərbaycanı daha yaxşı təmsil etmək, Azərbaycan təhsilini daha yaxşı təmsil etmək, Azərbaycan xalqının intellektual səviyyəsini daha yaxşı təmsil etmək adına bizim hədəflərimiz hər zaman böyüdür və ümid edirik ki, o hədəfləri gəlib çatacaq. Bir də ki, həqiqətən də bəzi şagirdlər var ki, onlar çox istedadlılar, lakin bacarıqlarını göstərə bilmirlər, büruzə edə bilmirlər. Bunlar təkcə dərs oxumaqla deyirlər. Məsələn, idmanın hansısa növündə və yaxud incəsənətin hansısa bir növündə büruzə verir əsasən də özünü. Bu halda onları necə kəşf etmək olar? Onların bu istedadını necə önə çəkmək olar? Aydın məsələdir ki, burada pedaqoqlara kifayət qədər böyük iş düşür. Bilirsiniz, istedadı kəşf etmək bayaq dediyimiz kimi kifayət qədər o da maraqlı və çətin məsələdir. Mən vaxtımız varsa çox kiçik bir lətifə danışmaq istəyirəm. Franz Kafkanın bir hekayəsi deyilir ki, bir gün dünyada çox yaxşı həyat yaşamış bir insan dünyasını dəyişəndə ona mələklər qayıdıb deyirlər ki, sən çox yaxşı həyat yaşamışsan, Tanrıya sual vermək hüququna sahibsən. O da Tanrıdan soruşur, deyir ki, sən dünyada bir çox sərkərdə yaratmışsan. Mənim üçün maraqlıdır ki, ən güclü yaratdığın sərkərdə kimdir? Tanrı da ona müraciət edir ki, sən filan küçədə, şəhərdə filan küçədə yaşayan filan kəs deyilsən. Bir deyir, bəli, deyir, sizin küçənin ən üst hissəsində bir pinəçi var. Deyir, tanıdım. Deyir, əslində mən ən güclü sərkərdə istedadını həmin pinəçiyə vermişdim. Sadəcə onu aşkar edib üzə çıxaran olmadı. Bizim də məktəblərimizdə, kəndlərimizdə, rayonlarımızda kifayət qədər istedadlı şagirdlər var. Onları aşkar etmək əlbəttə ki, asan deyil, ancaq bu mümkündür. Mənə bir gün müəllimlər belə bir sual vermişlərdi ki, istedadlı şagirdləri aşkar etmək və onlarla işləmək üçün mütləq mi istedadlı müəllim olmaq lazımdır? Məncə bu o qədər önəmli deyil. Müəllimlərimiz şagirdləri sevməli, işini sevməli. Onsuz da ki, bizim bugün olimpiada mərkəzində olan şagirdlərimizin əksəriyyəti hal-hazırda bilik bacarıqları, belə deyək də, bəzi müəllimlərimizdən, orada dərs deyən mütəxəssislərdən daha yaxşı olur. Çünki bunlar kifayət qədər yaxşı uşaqlardır və bunlar, belə deyək də, öz bacarıq və bilikləri ilə seçilirlər. Ona görə bundan çəkinməmək lazım, bundan qorxmamaq lazım. İstedadlı uşaqlar aydın məsələdir ki, bəzən onlar nə ilə ən çox seçilirlər? Onlar dərsdə tənbəl kimi görsənirlər, ancaq onlar tənbəl olmurlar. Onlara müəllimlərin keçdiyi dərslər onlara maraqlı gəlmir. Onları daha fərqli, belə deyək, metodlarla onları dərsə cəlb etmək olar. Bunlar dərinləşdirmə metodu, bunlar qruplaşdırma metodu, bunlar belə deyək, sürətləndirmə metodlarıdır ki, bunlar dünyaca məşhur olan metodlardır. Sinifdə ayrı-ayrı uşaqlar var olan proqramı keçməklə müəllim digər istedadlı uşaqlara daha sürətlənmiş proqramla onları qabağa çəkə bilər. Və aydın məsələdir ki, biz ayrı-ayrı məktəb rəhbərlərinə, müəllimlərimizdən xahiş edirik ki, bu tip şagirdləri aşkar etdiklərində onları bizə istiqamətləndirsinlər. Biz onlarla məqsəd yönlü iş apara bilək. Bəs müəllimlərdən söz düşmüşkən, həmin liseylərə müəllimləri necə seçirsiniz? Bu da çox yaxşı sualdır. Bəli, əlbəttə ki, seçim var. Bizim həmin liseylərimizdə biz çalışırıq ki, bizim bütün müəllimlərimiz yaxşıdırlar. Ancaq aydın məsələdir ki, seçilmiş uşaqlarla işləmək üçün müəllimlərimizi seçməliyik. Bu məqsədlə biz bu il biraz zamanımız az olduğu üçün sözü gedən həmin 4 dənə rayonda yerli təhsil idarə etmə orqanlarından müəllimlərin işə qəbulu və yaxud diaqnostik
praktik qiymətləndirmə nəticələri kifayət qədər yüksək olan müəllimlərin siyahısını aldıq. Hər fən üzrə ən azı 4-5 namizəd müəllim aldıq. Sonra bizim Təhsil Naziri tərəfindən yaradılan komissiya həmin rayonlara gedərək o müəllimlər arasında müsahibələr keçirdilər və müsahibənin nəticəsinə əsasən də orada dərs verəcək müəllimlər müəyyənləşdirildi. Söhbət genel ildən gedir. Sadə məsələdir ki, genel il üçün biz orada inanırıq ki, daha çox şagird oxumaq istəyəcək, qəbul imtahanları keçirəcək və bunun yanında təxminən may ayında həmin liseylərdə işləmək istəyən müəllimlərimiz üçün yeni bir müsabiqə və müsahibə elan edəcəyik. Həmin müsabiqə və müsahibədən keçən müəllimlərimizlə adi məsələdir ki, müqavilə bağlayaraq orada işləmək üçün onları cəlb edəcəyik. İnşallah. Bir də sonuncu sualım olardı ki, məsələn, bu şagirdlər adətən hansı fən üzrə daha yüksək nailiyyətlər göstərirlər? Yəni ki, statistika kimi deyə bilsək. Okey, bizim belə deyək, əsasən İş fəaliyyətimiz 5 dəqiq fən üzrədir. Riyaziyyat, informatika, fizika, kimya və biologiya. Meyarların əyarına gəldikdə bizim ən yaxşı nəticələrimiz adi məsələdir kimya fən üzrədir. Bu bizi sevindirir. Ancaq bizim şagirdlərimiz əsasən riyaziyyat, kimya, biologiya. Ümumiyyətlə, biz keçən il bütün olimpiadalarda nailiyyət əldə eləmişik. Və Azərbaycanda informatika olimpiadası keçirildi. Düzdür, orada bizim şagirdlərimiz əfsus olsun ki, xırda ballarla medala çata bilmədilər. Ancaq istənilən halda orada iştirak belə kifayət qədər önəmlidir. Olimpiadanın Azərbaycanda keçirilməsi kifayət qədər önəmlidir. Və biz inanırıq ki, bu özü Azərbaycanda ayrı-ayrı fənlərə, ayrı-ayrı müsabiqələrə, istedadlı uşaqlarla işə kifayət qədər böyük təkan verəcək və biz hədəflədiyimiz nailiyyətləri gedib çata biləcəyik. İnşallah sizə uğurlar arzu edirik. Əlbəttə ki, tələbə şagirdlərimizə də uğurlar arzu edirik ki, növbəti olimpiadalarda yüksək yerlər tutsunlar və sizə çox təşəkkür edirik ki, bizimlə olduğunuza görə. Çox sağ olun Fatma. Mən sizə təşəkkür edirəm, sağ olun. Siz də sağ olun. Hörmətli tamaşaçılar, indi isə qısa fasiləmiz var, ardından biz davam edəcəyik.